Ata, müharibə olsa mən hökmən iştirak edəcəm. Bu haqq savaşı elə bununla bitməlidir, deyən ehtiyatda olan baş leytenant əskərlərinin axsaqqal deyərək müraciət etdiyi Vüsal Məhərrəmov. Neçə-neçə əskərinin həyatını xilas edən Vüsala bu ad əbəs yerə qoyulmayıb. O, yaxın müddətdə özünü elə bir tanıtırdı ki, o bizə komandir yox, bir valideyn kimi oldu. Həqiqətən. Yəni, özü az qalırdı, biz yedizdirirdi ki, az qalma onu, əsas sizsiz. Belə deyə də ruh yüksəliyi verirdi, dəhşət ruh yüksəliyi verirdi. Əsas olan da o idi, bütün bölümümüzdə də heç bir uşaqdan qorxu və evet, belə bir şey qalmamışdı. Aksakal, bu danış görək. Bu haqda siz nə deyə bilərsiniz? Görür ki, uşaq üşüyür, çıxardır öz köynəyini verir həmin əskərə. Mən bunu bilmirdim, əskər özü gəldi mənə, o köynəyi gətirdi, verdi mənə. Və təqdim elədi, mən ondan soruşdum ki, necə oldu bu əskər? Sən əskər, mənim oğlum başlayıdan, onun köynəyi səndə nə gəzir? O dedi ki, vəziyyət belədir. Mən çoxlu qanı itirmişdim, üşüyürdüm, aqsaqqal köynəyi mənə geyindirdi. Həmin köynəyi özümlə həmişəlik daşımışam. Mən bilmirdim, deyir, o şəhid olub. Ailə canlı idi, mehriban idi, səmimi idi. Valideynlərini çox istəyərdi. Qayğı keç diqqəti. Əlindən də hər iş gəlirdi, elə belə əlləri qızıl idi. Hər şey bacarırdı, hər işi. Baş leytenantın iki oğlu Nicat və Nihat yadigər qalıb. Qardaşım da keçdi, imtihan vermişdi həmin vaxtı və qəbul olmuşdu. Bu vaxtı o da sevinirdi ki, yəni mənim oğlumuz deyirdi. Qürur duyurdu həmişə. Biz də onunla qürur duyurdu. İmtihan nəticəsini deyirdi, o çox sevinmişdi ki, yəni o bilirdi ki, mən keçəcəm də, o buna inanırdı və sonra da mənə deyir ki, sən mənim oğlumsun. O heç vaxt onsuz da ölməyib biz üçün, o həmişə evdədir. Biz o şəkilə baxanda həmişə danışırıq onunla. Uşaqlar da bilir, sözləri olur, gəlir ona deyirlər. Yəni biz bilirik ki, ölməyib. Masallı rayonunda dünyaya göz açan 42 yaşlı Vüsalın Füzulidən başlayan döyüş yolu noyabrın 4-də Şuşa ətrafında bitir. Daşaltıda qəhrəmancasına vuruşaraq şəhadətə yüksəlir. Ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Füzulinin və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilən şəhidin adına bir vaxtlar yaşadığı Biləcəri qəsəbəsində xatirə lövhəsi qoyulub. Toğrul Quluzadə, Xəyalə Məmmədova, Allahverdi Məmmədov, xəbərlər.